İnşallah, amin. Allah bizə zəfər nəsib eləsin. Allah bizə iman nəsib eləsin. Allah bizə böyük cəsarət nəsib eləsin. Allah bizə yar və yardımcı olsun. Allah hər zaman bizlə olsun. Lə iləhə illallah, Muhammedin Rasulullah. Biz də Allahın bir ordusuyuq. İnşallah bunu, bu sözü burada deyirik. Bir də deyəcəyik Şuşada Allahın izniylə.